New York Times qəzetinin əməkdaşı Anton Triyanovski və fotoqraf Sergey Panamaryovla birlikdə Dağlıq Qarabağdakı Qondarma Respublikanın inzibati mərkəzi olan Xankəndinə gedib. Dağlıq Qarabağda ölüm və çarəsizlik başlıqlı materialda bildirilir ki, erməni səngərlərində qorxu hakimdir. Erməni silahlı qüvvələri Azərbaycana məxsus pilotsuz uçuş aparatları qarşısında tamamilə aciz durumdadır, deyə yazıda qeyd olunur. Müəllif daha sonra yazır ki, Azərbaycan ordusu artilleriya və PUA zərbələri ilə 27 sentyabrdan etibarən cəbhədə irəliləməyə davam edir. Yazıda qeyd edilir ki, Ermənistanın hava hücumunda müdafiə sistemləri Azərbaycanın PUA-larını sıradan çıxarmaq gücündə deyil. Azərbaycan silahlı qüvvələri qarşısında aciz qalan Ermənistan gəncləri və könüllüləri cəbhəyə göndərir. Hətta cəbhəyə göndərilənlər arasında veteran əskərlər də var deyə materialda bildirilir. Birinci Qarabağ savaşında iştirak edən erməni əskər Artur Aleksanyan qəzetə deyib ki, əvvəllər Kalaşnikov avtomatları çox əhəmiyyətli idi, amma indi şərtlər fərqlidir. Müəllif yazır ki, Erməni əskərlərinin ətrafları Azərbaycanın modern PUA-lar vasitəsilə sistematik şəkildə erməni tanklarını və digər təchizatlarını məhv etdiyi kraterlərə çevrilib. Erməni əskər Aleksanyan isə o qədər sürətlidirlər ki, onlarla bacarmırıq, qorxmadığımızı deməyəcəm, hamımız çox qorxuruq deyib.